Dərin nəfəs al və diqqətlə məni dinlə. Sən, hə, bax sən, nələr eləmisən, nələr eləyirsən, nələr eləyəcəksən. İnan ki, bunların hamısı nəticədə boşa gedər, mənasız olar. Oynadığın hər 90 dəqiqə yalnız sənə aid deyil, mənə, tribunanı altını üstünə çevirənə, işini buraxıb gözünü televizora zilləyənə, həyatının özəl günlərini belə kənara qoyub, sənin arxanca gələnə aiddir. O 90 dəqiqə elə orada başlayıb, orada da bitmir. Tökdüyün tər, yorğunluğun, çəkdiyin və çəkilən əziyyətlər bu 90 dəqiqəyə bağlıdır. Bu müddət hər birimizin gələcəyini həll eləyə bilər. İnsanların həyatını dəyişə bilər. İnan ki, keçirdiyin 90 dəqiqələr bir də geri dönməyəcək. Ondan səmərəli istifadə eləməlisən. Tablodakı hesaba rəğmən hər şeyini ortaya qoymalısan. Sona qədər vuruşmalısan. Çünki bu bir döyüşdür. Amansız, bəzən ədalətsiz. Amma hər zaman daha çox çalışan, daha çox can qoyan, daha çox ürəyini meydanda buraxan, daha çox bu oyunla yaşayanların sonda qələbə qazandığı döyüşdür. Hər nəticə qələbə deyil. Məğlubiyyəti qəbul etməməyin bir qələbədir. Əsil qələbə inamsızlıq üzərində qələbədir. İnanmaq qələbələrin başlanğıcıdır. Biz sənə inanırıq. İnanırıq ki, alın tərin, zəhmətin, gücün, həsrətin sonunu tezləşdirəcək. Meydanda ağ eləmək lazımdırsa, elə. Rəqibin gözünün qarasına belə baxmadan rəhimsiz olmaq lazımdırsa, ol. Amansız olmaq lazımdırsa, ol. Gözlərinin yanğısı bizim ümidimiz, hər addımdakı cəsarətin bizim səsimizdir. Hamı udmaq istəyir, amma bir şeyi unutma, sonda bir qalib olacaq. Çünki başqa nəticə heç kimi razı sala bilməz. Sən qalib gəlmək üçün buradasan. Bu yolu digər komandanın kuboku qaldırmasına baxmaq üçün gəlməmsən. Keçmiş, tarix bizə hədəfləri çoxdan seçib. Səhv etmək hüququn yoxdur. Əfv etmək hüququn yoxdur. Qələbəni düşünməmək, meydana çıxmamaq deməkdir. İkincilik sənə görə deyil. İkinci yeri heç kim yada salmaz. Heç kim gümüş medal qazananı xatırlamaz. Biz hər zaman mübarizə aparacağıq. Hər kəs bizə qarşı olsa belə. Bizim nə qədər güclü olduğumuzu bilmirlər. Gücünə inan, birliyimizə güvən, başını dik tut. Biz qalib olmaq üçün doğulduq və qalib olmaq üçün buradayıq. Biz qalib gələcəyik. Güclü olaq, güc olaq.